Rusların Rusya sərhədlərinə yaxınlaşmasıdır. Burada isə Paşinyanın siyasəti Avropanı Ermənistana cəlb eləməkdir. Burada qütbülərin toqquşması var. Başa düşürsünüz? Yəni Arayikin bugün onun ifadəsini qəbul etməməsi Paşinyanın Avropada görüşdüyü görüşlərin nəticəsidir. Çünki o Fransa prezidenti ilə onun yaxınlığı məsələni həll etmir. Məsələ Zəngəzur dəhlizi Azərbaycan ordusunun gücü ilə gündəmə gətirildi və açar da Ali Başkomandanın əlindədir. Yəni siz Zahir müəllim çox gözəl qeyd elədiniz ki, Ermənistanla danışılacaq bir mövzu deyil bu. Və bu bizim ilk başladığımız komando hərbi hissələri, bu kimi Azərbaycan ordusunun inkişafı, müasirliyi bizi daha da gücləndirir. Amma bir apreldən qeyd elədiniz, bunu da qeyd eləyək ki, bu tarixi həqiqət itməsin. Ermənistan hakimiyyətində parçalanmaya gətirən birinci bizim zərbəmiz aprel döyüşləri oldu. Nəticə, Ohanyan vəzifədən çıxarıldı, müdafiə nazirinə səriştəsiz adamlar gətirdi. Çünki Ohanyan özü qatildir, yəni 366-cı alayın zabiti olub, yəni müharibdə iştirak edib. Köçəryanla Ohanyanın mübahisəsi, Sarkisyanla bunların və bu parçalanma dördlü, beşli qütbü məhz aprel döyüşlərdə o da cənab prezidentin apardığı siyasətin nəticəsidir. Hal-hazırda da davam edir. Hal-hazırda da davam edir o parçalanma, çünki bunlar seçkilərə belə ayrı-ayrı fraksiyalar kimi getdilər. Koçaryan ayrı getdi, Sarkisyan ayrı getdi, bəli birləşmə və s. olmamışdı. Bu da bizim siyasətimizin qələbəsidir. Sözsüz ki, sözsüz ki, yəni ki, təkcə o müdafiədir, həmçinin diplomatiyamızın da, xarici siyasətimizin də deməli qələbəsidir. Yəni separatçıların perspektivi ilə bağlı, mən istərdim vaxtımız azalır, o sualın cavabını bəli konkretləşdirək. Separatçıların o Aray Karotinyanın Paşinyan dedikləri haqqında deməsi ki, yalnız deməli Qarabağda olan şəxslər, qurumlar və s. Qarabağı təmsil edə bilər. Bu əslində əgər biz bunu adi bir dilə çevirsək, Paşinyana etimadsızlıq votumun verilməsi deməkdir. Bu o deməkdir ki, biz istəmirik ki, Ermənistan bizi danışıqlarda təmsil eləsin. Bu nə deməkdir? Bu o deməkdir ki, bunlar özləri etiraf edirlər ki, danışıqlar bitsin. Yəni ki, onsuz da Qarabağa heç kim danışıqlara çağıran deyil və əvvəllər Ermənistan Qarabağdakı ermənilərin adından çıxış edərək danışıqlara gəldi. İndi Qarabağ erməniləri özləri deyirlər ki, bizim adımızdan danışma ginan. Heç kim danışmasın. Bu o deməkdir ki, onlar bu vaxta qədər heç vaxt razı olmayıblar ki, Ermənistan rəhbərliyi onların adından danışsın. Çünki ya biz xatırlayırıq, Minsk qrupu həmsədrlərinə də müəyyən mənada təsirlər var idi. Onların da hardasa dəstəyini qazanaraq üçüncü tərəf kimi danışıqlar masasına oturmağa can atırdılar, amma heç bir nəticə olmadı. Çünki ATƏT Minsk qrupu həmsədrlər və ümumiyyətlə bütövlükdə beynəlxalq birlik münaqişə tərəfi kimi Azərbaycan və Ermənistanı tanımışdı. Yəni bundan sonra artıq təbii ki, Qarabağın keçmiş, yəni ki, separatçıların artıq prosesə cəlb olunmasından söhbət gedə bilməz və vaxtımız qısalır. Sankt-Peterburq görüşü ilə bağlı biz görüşdən bizim ümumiyyətlə rəsmi Bakının və Azərbaycan cəmiyyətinin və politoloqlar ekspert cəmiyyətinin gözləntiləri nədən ibarətdir? Buyurun. Mən gözləyirəm ki, Brüssel danışıqlar